Məmləvərlikə səs həreqi, əsi Dubinkovu xəphəl etdiyi və zərrə. Qarabağ yerli əhali David Minasyan iddia edir ki, o, Xankənddə meydan açıb ərzağın əhali arasında düzgün bölüşdürülməməsini bəyan etdiyi üçün polis bölməsinə aparılaraq döyülüb. Minasyan deyir ki, heç bir siyasi qüvvənin təmsilçisi deyil. Onun çağırışından sonra bir qrup insan meydan açıb. Onlar qondarma dağlıq Qarabağ Respublikasının prezidenti Arayiq Arutyunyanın istifasını tələb ediblər. Bir də dükanlara ərzaq çatdırılmasını. Minasyan deyir ki, onun əlində Faktlar var ki, əslində Qara Bağda anbarlarda ərzaq ehtiyatı var, çünki vertolyotlarla Qara Bağa ərzaq daşınmasının dayanmadığını bilir. Amma həmin ərzaq adi, sıravi insanlara çatmır. Hökumətə yaxın adamlarsa həmin ərzaqdan istifadə edə bilər. Minasyan deyir ki, evində ərzaq qutarıb, süd və doşabın ümidinə qalıb. David Minasyan deyir ki, polis onu meydanda saxlamaq istəsə də, aksiya iştirakçıları buna imkan verməyib. Amma sonradan evin yaxınlığında oazdan 6 nəfər düşərək onu saxlayıb. Bunu belə əsaslandırıblar ki, o meydanda söyüşdü. Dədiyinə görə onun başına torba keçirilib belə maşında da. Əskeran polisində də döyüb lər. O cümlədən rəis. Bir gecə şəraitsiz yerdə saxlayıblar. Qondarma əskeran polisinin şöbəsinin rəhbəri isə Azadlıq Radiosunun Erməni xidmətində bildirib ki, Minasyan yalan deyir. Nə o, nə də başqa polislər Minasyana əl qaldırmayıb. Minassian həm də axır vaxtlar eynək taxıb qalstuk yerinə yaxalısından çora basıb qondarma prezident Arayiq Arutyunyanı yamsılıyırdı. Deyər heç nəyə baxmayaraq bu işə davam edəcək, çünki deyər prezidentin ətrafı adi cəmaat kimi acılıq çəkmir. Azərbaycan isə Qarabağda acılıq olması iddialarını qəbul etmir. Bu yaxında BMT-nin Təhlükəsizlik Şurasının iclasında da Azərbaycan nümayəndəsi bunu bir daha bildirmişdi. propagated by Armenia against my country.